Salam. Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 36 saylı Qazqumlaq kənd kitabxanasının filial müdiri Vəzirova Aysel. Bugün avqustun 12-si Beynəlxalq Gənclər günüdür. 1998-ci il avqustun 8-dən 12-sinə dək Lissabonda Gənclərlə İşlər üzrə Nazirlərin iştirakı ilə keçirilən Beynəlxalq konfransda hər il avqustun 12-sinin Beynəlxalq Gənclər günü kimi qeyd olunması qərara alınmışdır. Bu əlamətlər gün gənclərə lazımi diqqət göstərmək, onların nailiyyətlərini təbliğ etmək, cəmiyyətin bütün sahələrində onların iştirakına təkan vermək məqsədi ilə qeyd olunur. Gənc nəslinin vətənpərvərlik ruhunda tərbiyə olunması, onun mənsub olduğu xalqın rifahının, ölkənin çiçəklənməsinin rəhnidir. Bugün böyük iftixarla demək olar ki, müasir Azərbaycan gəncliyi, milli mənəvi dəyərlərimizi, doğma ana dilimizi, ata-babalardan qalan gözəl adət-ənənələrimizi göz bəbəyi kimi qoruyub yaşadır. O öz həyatını qurarkən, ilk növbədə müstəqil Azərbaycanın bugünü və gələcəyi haqqında düşünür. Öz fəaliyyətində yüksək vətəndaşlıq hisslərinə malik olduğunu nümayiş etdirir. Hər bir xalqın tarixində onun borçlu olduğu şəxsiyyətlər vardır. Azərbaycan xalqı isə bugünü və sabahı üçün ulu öndərimiz Heydər Əliyevə borçludur. Ölkəmizdə gənclər siyasətinin əsasını ulu öndər Heydər Əliyev qoymuşdur. Ümumilli liderimiz həmişə xalqına arxalanır. Onun gəncliyinə böyük ümidlər bəsləyir. Dəfələrlə qeyd edirdi ki, Azərbaycanın gələcəyi gənclərin əlindədir. Bugün Azərbaycan gəncləri öz fəaliyyəti ilə sübut etmişlər ki, onlar ölkəmizin dəyərli vətəndaşlarıdır. Hər bir xalqın, hər bir millətin, hər bir ölkənin gəncləri onun həm bugünüdür, həm də sabahıdır, ümididir. Ulu öndər Heydər Əliyevin bu fikri indi də aktual səslənir və gəncləri Azərbaycanın sabahı naminə səfərbər edir. Bugün Azərbaycanın gəncliyi ölkəmizin sabahını yalnız Prezident İlham Əliyevlə bağlayır, öz həyat və yaradıcılığını xalqına, vətəninə və dövlətinə həsr etməyə hazırdır.